Beynəlxalq jurnalistlər Ermənistanın hərbi cinayətlərini görmək üçün işğalda azad olunmuş Fəzəqədərinə səfər edirlər. Nüfuzlu dünya media qurumlarının Ermənistanın həmin ərazilərdə törətdiyi vandalizm əməlləri ilə prezidentin köməkçisi Hikmət Hacıyev tanış edib. Bu səfərdə New York Times, Reuters, Al Jazeera və digər aparıcı dünya media nümayəndələri iştirak edirlər. Onlar tərəfindən də bu vəhşiliklər görünür, sənədləşdirilir. Bir Azərbaycan vətəndaşı kimi hər birimiz üçün bu kədərli, həm də sevincli bir haldır. Kədərli o mənada ki, bu cür dağıntıları, bu vəhşilikləri görəndə bu insan həyatıdır. Necə insanların həyatını məhv eləyiblər. Bu, Füzuli şəhəri işğaldan əvvəl 100 mindən artıq insanın yaşadığı bir şəhər idi. Azərbaycanın ən çiçəklənən şəhərlərindən, inkişaf etmiş şəhərlərindən biri idi, amma dağıdılıbdır, məhv edilibdir Füzuli. Amma Ali Başkomanda demişkən, Füzuli şəhərinə cənab prezidentimiz bir daha da qeyd etdi ki, Azərbaycan öz Füzuli şəhərinə yenidən həyat gətirəcəkdir. Bütün işğal olunmuş ərazilərimiz, işğaldan azad olunmuş ərazilərimizə yenidən həyat gətiriləcəkdir və bu şəhərlərimiz yenidən inkişaf, tərəqqi mənbəyi olacaqdır. Yenə də Füzuli şəhərindən gülüş səsləri, yenə də sevinç səsləri eşidiləcəkdir və Azərbaycan öz quruculuq siyasəti ilə Ermənistandan fərqini bir daha da göstərəcəkdir və bununla Ermənistan əslində özünün əsil simasını göstərir. Budur Ermənistan əsil mahiyyəti. Dünyanın məşhur media qurumları Füzuli səfər zamanı dağıdılan mədəniyyət abidələri ilə tanış olacaqlar. Bu da dünyaya erməni bəşirin nümayiş etdirilməsi baxımından önəmlidir. Füzuli şəhəri eyni zamanda Azərbaycan mədəniyyətində, Azərbaycan xalqının maddi mədəni irsində öz rolu olan və öz xüsusi bir çəkisi olan bir şəhərimiz idi və regionumuz idi və burada olan maddi mədəniyyət abidələri də erməni vandalizmdən kənar qalmamışdı, onlar da tamamilə darmadan edilmişdi. Və bugünkü elə səfər çərçivəsində beynəlxalq media nümayəndələri Füzuli şəhəri ərazisində olan tarixi abidələrimizə, məscidlərimizə də baş çəkmək imkanı olacaqlar. Hamam kompleksləri olub ki, bu orta əsrin arxitektur inciləridir. Füzuli'də Ermənistanın törətdiyi dağıntılar, abidələrin məhvi, ekoloji terrora aid sübutlar toplanılır. Çünki Ermənistan bütün bunlara görə beynəlxalq arenada cavab verməli olacaq. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyində bütün bu abidələrin inventarı var və inventar üzrə onların hər birinin qiymətləndirməsi aparılacaqdır. Və bir də Ali Başkomandan tərəfindən deyildiyi kimi, işğal olunmuş ərazilərimizdə olan bütün bu maddi mədəni zərərin hamısının kompleks qiymətləndirməsi aparılacaq. Buraya beynəlxalq ekspertlər də cəlb olunacaqdır və bunun müqabilində də bunun bu kimi əməllərə görə Ermənistanın məsuliyyəti beynəlxalq səviyyədə Ermənistanın qarşısına qoyulacaqdır. Ona görə də bugünkü səfərimiz Möhtərəm Cənab Prezidentin tapşırığı əsasında keçirilir və beynəlxalq media nümayəndələrinin iştirakı ilə bu dağıntılar, bu vəhşiliklər sənədləşdirilir, beynəlxalq ictimaiyyətə çatdırılır və sonra da bunlar daha da sistematik şəkildə konkret sahələr üzrə vahid bir hesabat formasına salınacaq. Bu, Azərbaycan Respublikasının haqqıdır, bu, Azərbaycan Respublikasının hüququdur. Ermənistan Respublikası törətdiyi bu işğal və təcavüz siyasətinə görə bilavasitə məsuliyyət daşıyır. Ermənistan illər uzun bu məsuliyyətini gizlətməyə çalışırdı, amma bu məsuliyyətdən heç ara qaça bilməz. Və burada Ermənistan Respublikasının məsuliyyəti olduğuna görə bu törədilmiş dağıntı əməllərinə, bu vandalizmə görə də Ermənistan Respublikası beynəlxalq hüquq və beynəlxalq humanitar hüquq əsasında məsuliyyət daşıyır. Azərbaycan Respublikası kompleks şəkildə bunları, bütün bu falları sənədləşdirdikdən sonra aidiyyəti üzrə beynəlxalq səviyyədə də addımlarını atacaqdır. Xarici kütlə informasiya vasitələrinin işğaldan azad olunmuş ərazilərə tanışlığında əsas məqsəd erməni vəhşiliyinin dünya mediasına göstərilməsi, işıqlandırılmasıdır.